Bugün efirimizde, şəxsən olmasa da, ama Skype bağlantıda dünya şöhrətli Azərbaycanlı Ozan Araz Elsəs'in Bakıdakı ilk konsertindən danışacağıq ve onunla birgə de çok maraqlı söhbətimiz olacak ve hal-hazırda Skype bağlantıda bizimle Ozanımız Araz Elsəs. Araz Bey, salam, sabahınız xeyir, hoş gördük sizi. Salam, salamlar, sabahınız xeyir olsun. Necəsiniz? Çok teşekkür ederim, yaxşıyam, var olun, siz de yaxşı olun. Sizde saat neçədir hal-hazırda? Bizde saat 7:20 belə. 7:20, aha, bir o kadar da çok fark yoktu aramızda, çok güzel. Mən bir neçə saniye evvel tamaşaçılarımıza da haber elədim ki, sizin Bakıda ilk solo konsertiniz keçiriləcək. Biz buna göre çok sevinirik, ümid edirik ki, gəlib iştirak edib sizin yaradıcılığınızla yaxından tanış olarak. İstəyirik sizinle bu mövzu haqqında danışaq. Siz bizi məlumatlandırın. Necə oldu ki, konsert verməyə Bakıda qərar verdiniz? Hazırlıqlar necə gedir? Doğrudur. Uzun illerden sonra Bakıda konsertimiz olacak. Sağ olsun Mədəniyyət Nazirliyinin aracılığıyla, köməkliyle, yardımıyla bu konsert başlayacak. Bu konsertte önceden bütün yardımcı olanlara teşekkür ederim uzaktan. Ben çok özlemişim Azerbaycan'ı. Özellikle Azerbaycan'daki tamaşaçıları, dostlarımızı çok özlemişim onlarla görüşmeyi. Bu kez konsertimiz daha da değişik olacaktır. Eski mahnılarla, ilk yazdığım mahnılarla yanaşı yeni yeni mahnılarımız da var. Burada saz olacak, burada sazla yanaşı büyük bir orkestra olacak, burada rock olacak, çok değişik bir konsert olacak diye düşünüyorum. Araz Bey, dediniz ki orkestra olacak. Maraqlıdır ki, siz bura İsveç'de olan musiqiçilerle geleceksiniz, yoxsa Azerbaycan musiqiçileriyle ifanız olacak? Ve hal-hazırda məşqlər necə keçir? İsveç'deki musiqiçilerle yoxsa online şekilde Azerbaycan musiqiçileriyle? Yok, İsveç'ten o kalabalıkta musiqiçiler oraya getirmek büyük bir... Xərci olar. Xərcli olur, büyük problemli olur. Bir de biz İsveçli musiqiçiler veya başka musiqiçiler olsun. Bizim, benim İstanbul'da da orkestrim var. İstanbul'dakilerle de gelmeyi düşündük. Ancak sonra ben... Azerbaycan'da o kadar güzel musiqiçiler var gerçekten. Hem savaklı hem doğru düzgün musiqiçiler çoktur. Danıştık, karar verdik oradaki musiqiçilerle hazırlansın bu konser. Musiqiçilerimiz Azerbaycan'dadır, məşqlər Azerbaycan'da keçir. İndi bütün hızıyla desə, bütün sürətiyle orada məşqlər devam edir. Mən de özüm konsertdən bir neçə vaxt önce gelip məşqlərə qatılacağım. Məşqlər devam edir. Çok güzel, çok güzel. Araz Bey, sizin konsertinizin adını eşitlerinde insanın yüreğine yağ kimi yayılır. Sevgili yurdum. Ne güzel, necə seçmişsiniz? Sizin ziyanınızdır bu ad. Sevgili yurdum benim mahnılarımdan birinin adıdır. Aha. Sevmek için dünyada en değerli şey yani. Yurttan güzel yani sevgiye yaraşan yani yurt sevgisinden güzel bir şey var. Mesela var mı? Bence yurdu sevmekten güzel bir şey yoktur. Bu benim mahnılarımdan birinin adıdır. Dostlarla danıştık, sağ olsunlar, onlar da yarar verdik ki sevgili yurdum olsun mahnımızın adı. Dedi, bu mahnının içinde şey özlem var, yurda olan hasret var. Ne bileyim, oldu sevgili yurdum. Ümumiyyətlə, repertuara daha hansı mahnıları, hansı əsərləri əlavə etmişsiniz? Benim oxuduğum mahnıların bir çox elə yurtla bağlıdır. O sevgili yurdumuzla bağlıdır, vətənlə bağlıdır. Yurdumuzun arasında qayğılarıyla, problemleriyle bağlıdır, qəhrəmanlıqla bağlıdır, türklüyümüzden, keçmişimizden, geleceğimizden bağlı olan mahnılardır. Ara sıra qınaq dolu, ara sıra qəhrəmanlıqları, iyiliklerimizin qəhrəmanlıqlarının oxşayan mahnılar var. Ne bileyim, o taylı bu taylı Azerbaycan var benim mahnılarımda. Azerbaycan bütövdür benim mahnılarımda. Yurtdur. Yurdun həsrəti var, yurdun sevgisi var, belə-belə şeylerdir. Azacık içinde sevgi mahnıları da var. Ancak daha doğrusu bütün sevgidir. Yurda olan sevgidir benim mahnılarım. Bəs Araz Bey, yeni mahnılar olacak mı ki bunu məhz konsertə saxlamışsınız ki dinləyiciləriniz məhz konsertinizdə bu mahnılarınızı eşidə biləcəklər ancaq? Var, var. Aha, spoiler eləsəz sevinərəkdisi. Var, var. Yeni mahnılar da var, tabii ki var. Araz axdıqca mən də axıram çalışdım. Yeni mahnılar yaradam, yeni mahnılar yazmaya çalışıram. Orada yeni mahnılarımız da olacak.
Çok, ilk defa işleyecekler tamaşaçlarımız. Çok güzel, çok güzel. Bir siz 44 günlük vətən müharibəsinə ait bir marş yazdığını söylemiştiniz. Yəqin ki, bunu da ifa edəcəksiniz konsertdə. Tabii var, 44 günlük savaştan söhbət gedəcək orada. O 44 günlük savaşta qəhrəmanlıq göstərən igidlərimizi yad edəcəyik. Göydə gezən, bugün göylərdə gezən ruhları yad edəcəyik. Bugün aramızda olan igidlərdən, igidliklərindən danışacaq. Mahnılar olacaq, marşlar olacaq. Bir çox şeylər olacaq. Birisi repertuar çox genişdir. Ancaq çalışacaq elə olsun ki, orada hər... Bütün mahnılar təbii ki, ola bilməz. Amma seçilib... güzel bir programla karşınızda olacak. Araz Bey, ümumiyyətlə sosial şəbəkələr bugünkü gündə insanın şəxsiyyətinin portretidir də, belə də deyə bilərik. Onu tanımaq istəyirsənsə, hansı əqidədə olmağını görmək istəyirsənsə, sadəcə olaraq sosial şəbəkəsinə daxil olub paylaşımlarına baxırsan. Biz xatırlayırıq ki, 44 günlük haqq savaşı dönəmində siz öz paylaşımlarınızla vətəninizə elə dəstək olurdunuz. Daim Azərbaycanın dəstək olan paylaşımlar yerləşdirirdiniz öz səhifənizdə və bu da çox sevindiricidir. Maraqlıdır ki, siz Bakıya gələndən sonra, konsertdən sonra işğaldan azad olunmuş ərazilərə üz tutacaqsınız mı? Yaxın çəkdirəcəksiniz məsəl üçün? Belə ideya var mı? Keçən il gəldiyimdə də biz Xudafərinə getdik. Xudafərinə getdik orada. Böyle azad olunmuş topraqlarımızın bir hissəsiylə mən görüşdüm, gördüm o bölgələri. Mən çox sevindim gerçəkdən də. Yenə də görmək istədiyim arzusunda, görmək arzusunda olduğum çox torpaqlarınız var, görmək istəyirəm. Təbii ki, görmək istəyirəm o torpaqları. Şuşaya getmək istəyirəm. Şuşanı çox görməmişəm indiyə qədər. Şuşanı da görmək istəyirəm. Ancaq Xudafərini gördüm, Xudafərin mənə başqa bir duyğular yaşatdı. Arazı gördüm, adaşımla görüşdüm, Xudafərinlə görüşdüm. Arazın bu tayından otaya baxdım. Mənim üçün çox həyəcanlıydı. Ne güzel ki bu güzel devletimiz var, güçlü bir devletimiz var, güçlü bir Azerbaycan vardır. Bugünleri bize yaşadan yiğitlerimiz var. Ne güzel o yiğitlerimiz var. O yiğitlerimize, devletimize eşk olsun, Azerbaycanımıza eşk olsun. Ve inanırım göreceğimiz daha güzel, en güzel günler hala karşımızdadır. Belə bir optimistik notlarda, belə gözəl söhbətdir. Mən heç başqa bir mövzu ilə davam etmək istəmək istəyirəm. Çünki bu elə ən pikidir, ən mənəvi mərtəbəsidir bunun. Çox xoş oldu sizi tanımaq, Skype-la da olsa. Ümid edirik ki, Bakıdakı konsertiniz də çox uğurlu keçər, çox gözəl vaxt keçirmiş olarsınız burada Araz Bey. Sizə uğurlar arzuluyuruq. Çox təşəkkür edirəm, çox sağ olun, var olun. Herkese sevgiler, saygılar. Teşekkürler. Sağ olun. Aziz dostlar, nəzərinizə çatdıraq ki, bugün Skype bağlantıda qonağımız dünya şöhrətli Azərbaycanlı Ozan Araz Elsəs idi. Yeri gəlmişkən elə onunla da danışdığımız kimi, yaxın zamanda onun Bakıda konserti başlatacaq. Əgər sizi də maraqlandırırsa, əgər siz də gidib bu musiqini tamamilə başqa bir tərəfdən dinləmək istəyirsinizsə, bu Ozan musiqisini dinləmək istəyirsinizsə, mütləq şəkildə şəhərin kasalarından biletləri əldə edə bilərsiniz.